Bismillahirrahmanirrahim. İkra bismi rabbikellezî halak. Bismillahirrahmanirrahim. Rahman ve Rahim olan Allah'ın adıyla. Allah'ın selamı, rahmeti ve bereketi bütün bizi izleyenlerin üzerine olsun inşallah. Bugün Kur'an-ı Kerim'i Allah'ın bizimle danıştığı müqəddəs kitabımızı daha dərindən anlamaq üçün və onun ayələri barəsində daha geniş məlumat əldə eləmək üçün və bizə nazil olan bu ayələr barəsində daha çox təfəkkür eləməyimiz üçün Qur'an Marifi adlı proqrama Allah'ın izniyle başlayırıq və bu günləri İlk verilişin mövzusu elə ilk vəhi, ilk nazil olan ayələr, yəni Ələq surəsinin ilk 5 ayəsi barəsində danışacaq ki, Allah həmin o ayələrdə bizə buyurur, Bismillahirrahmanirrahim, İqra bismi rabbikəlləzi xaləq. Allah buyurur, oxu, yaradan Rəbbinin adı ilə oxu. Xaləqəl insana min aləq. O insanı laxtalanmış qandan yarattı. İqra və rabbukəl əkrəm. Oxu, sənin Rəbbin daha kərim sahibidir, daha kərimdir. Əlləzi əlləmə bil qələm. O Rəbbin ki, bəşərə qələm vasitəsi ilə elm öyrətdi. Əlləməl insana mə ləm yələm. Və insanın bilmədiklərini öyrətdi. Və bu günləri bu ayə barəsində daha geniş məlumat əldə eləmək üçün və bu ayələr barəsində və bu ayələrin nazil olması və bizə nəyi çatdırması barəsində məlumatımızı genişləndirmək üçün studiyamıza dəyərli ilahiyyatçı qonağımızı dəvət eləmişik. Qonağımız Bakı şəhər Qasımbəy Cümə Məscidinin imamı, əziz ustadımız, dəyərli ilahiyyatçı Hacı Samir Ağayevdir. Hacı, xoş gördük sizləri. Xoş gördük sizləri, çox sağ olun. Allah köməkçiniz olsun Hacı. Əvvəlcə təşəkkür edirik ki, bizim dəvətimizi qəbul elədiniz və studiyamıza təşrif buyurdunuz. Çox sağ olun. Əslində, mən sizə təşəkkür edirəm və təbrik etmək istəyirəm sizləri ki, belə bir dəyərli verilişə stat verdiniz. Həqiqətən də bugün cəmiyyətimizdə Quran-ı Kərimin marifinin insanlara tanıtdırılması, çatdırılması üçün ən mühüm işlər görülməlidir və hesab edirəm ki, o mühüm işlərdən biri də məhz bu cür verilişlərdir ki, sizlər buna təşəbbüs göstərmişsiniz. Həqiqətən də Allah tərəfindən bəşər üçün, bizim üçün nazil olan sonuncu bu ilahi təlimi insanlara çatdırmaq bugün hər bir müsəlmanın ümumdə vəzifəsidir və xüsusilə dəyərli din xadimlərinin, ilahiyyatçıların vəzifəsidir. İnşallah ki, Allah Taala bu yolda sizi möhkəm və müvəffəq eləsin inşallah. Amin inşallah, Hacı. Təşəkkür edirik gözəl dualarınıza görə. Hacı, elə vaxt itirmədən istəyirəm elə birbaşa ilk vəhi barəsində Hacı bir neçə dəqiqə danışaq. Bilirsiniz ki, Allah Rəsulu 40 yaşına gəldi, yetişdi və Allah ona bir mələyinin, vəhi mələyinin vasitəsi ilə öz sözlərini çatdırdı. İndi bu vəhi məsələsi həqiqətən də çox maraqlı bir məsələdir. Çünki Allah birbaşa öz bəndəsi ilə bir mələyinin vasitəsi ilə danışır. Əlbəttə, bəzən bəlkə bizə bu rahat gələ bilər. Amma həqiqətən də Allah bir nəfərlə danışaq, bunun ağırlığı yəqin ki var. İstəyirəm, Hacı, elə siz bu barədə biraz məlumat verəsiniz əziz izləyicilərimizə. Həqiqətən də bu vəhi məsələsi və vəhin əhəmiyyəti nə idi? Bismillahirrahmanirrahim və bihi nəstəin, innəhu xeyru nasirin və mu'in və sallallahu alə Muhammedin və alihi tahirin. Vəhi məsələsi bilirsiniz ki, Allahla öz peyğəmbəri, öz elçisi arasında olan bir
əlaqə vasitəsidir. Təkcə mələk vasitəsi ilə deyil, təbii ki, mələk vasitəsi ilə də bu baş verir, amma onunla məhdudlaşmır. Quran-ı Kerimin məlumatına əsasən bu, ya birbaşa Allah Təalanın özü öz Peyğəmbərin qəlbinə vəhy eləyir, ya pərdə arxasında hansısa bir səs yaradır, o səsi eşidir Hz. Musa Peyğəmbər kimi, ya da mələk göndərir, elçi göndərir və öz mesajlarını həmən bəndəsinə çatdırır. Deməli, hacı, üç formada Allah öz sözlərini öz elçisinə çatdırır. Çatdırır. Və bu Qurani Kərimin deməli, bizlərə çatdırdığı təlimdir, xəbərdir. Vəhi ən etibarlı məlumat mənbəyidir. Bilirsiniz ki, məlumat mənbələri çoxdur. İnsan məsələn, qulağla eşidir məlumatı, bu bir informasiya vasitəsidir ki, insan bu xətlə informasiyanı qəbul eləyir, bir gözlə görür, bir, məsələn, şuhudi vasitə deyirlər, fəlsəfi vasitələr deyirlər, əqli vasitələr deyirlər ki, biz bununla hansısa məlumatı əldə eləyirik. Amma etiraf eləməliyik ki, bunların hamısında biz yanlışlığa yol verə bilərik. Necə ki, verə bilirik. Təcrübə də bunu göstərir. Amma vəhi yeganə məlumat mənbəsidir ki, orada qətiyyən yalana, yanlışlığa yer yoxdur. Çünki burada heç bir, yəni bu yalana, bu yanlışlığa, xətaya, səhvə səbəb olan bütün vasitələr amil yoxdur. Elə bir amil yoxdur. Elə bir amil yoxdur ki, orada məsələn, səhvə yol verilsin. Orada bu müqəddəs sahəyə heç nə daxil ola bilmir, heç kim daxil ola bilmir, heç bir qüvvə oraya müdaxilə edə bilmir. Quranın məlumatına əsasən nə şeytan, nə cin, nə ins, nə heç bir vasitə ora o müqəddəs sahəyə girə bilmir. Bu müqəddəs sahə tam əmniyyət bir sahəsidir, qorunan sahədir. Nəinki o sahə ümumiyyətlə vəhi, mələk vəhi qəbul edəndən ta Peyğəmbərin qəlbinə çatana qədər və Peyğəmbərin mübarək dilindən insanlara çatdırılana qədər bu qorunur tam əmniyyət sahəsidir. Ona görə burada heç bir deməli, amil yox, heç bir səbəb yoxdur ki, deyək ki, burada hansı bir yanlışlıq baş versin. Bu necə baş verir bu vəhi məsələsi və ya Peyğəmbər necə bilir ki, məsələn, bu Allah tərəfindən vəhidir? Bunu ancaq onlar özləri bilirlər. Çünki bizə məchul bir sahədir ki, biz onun dəqiq formasını və necəliyini orada deməli, izah edə bilək və ya anlaya bilək. Ona görə tam onlara bəlli olan bir sahədir, onlara aydın olan bir məsələdir. Digərlərinin təsəvvürü yoxdur. Amma bunu bilirik ki, orada şəkkə, şübhəyə, yanlışlığa qətiyyən yer yoxdur. Bunda hacı bir dənə məsələ. Elə bir peyğəmbər yoxdur ki, məsələn, 124 min peyğəmbər əvvəldən ta axıra qədər desin ki, məsələn, hansı mən yanlış eşitdim, yanlış bildim, yanlış qəbul etdim və yaxud, məsələn, ziddiyyət olsun, qətiyyən belə bir məsələ yoxdur. Bunda hacı o bir məsələni də aydınlaşdıraq ki, bəzən deyirlər ki, peyğəmbər ona vəhi nazil olan vaxtında bilmədi bu nədir. Və orada bəzən peyğəmbərlik məqamına yaraşmayan bəzi sözlər işlədirlər ki, o peyğəmbər elə bildi ki, bu ilqai bir şeydir, ona bir təliqin olur. Deməli, bunlar qətiyyən belə bir şey ola bilməz. Bu düzgün, ümumiyyətlə, vəhi barəsində təsəvvürü olmayan insanların deməli, irəli sürdüyü sadəcə bir vəhm deyirlərdə, vəhm. Yəni, zən və gümandan başqa bir şey deyil. Heç bir nə dəlil var, nə sübut var. Peyğəmbər vəhyi qəbul eləyəndə deyirlər ki, orada bir dənə şeydir. İki şey yoxdur orada. Bir dənə şey, yəni, məsələn, zəndir, gümandır. Bunlar nə vaxt baş verir? O vaxt baş verir, şəkdir, şübhədir. O vaxt baş verir ki, orada iki dənə şey var. Sənə məlum deyil ki, hansıdır. Bəli. Onda sən orada şəkk eləyirsən, tərəddüd eləyirsən və yaxud güman eləyirsən, zənn eləyirsən. Yəni, yəqin və bilik
orada tam qəti olaraq ortaya qoya bilmirsən. Amma vəhidə Peyğəmbərlə Allah arasında olan bu məsələdə bir dənə həqiqət var. Peyğəmbər qəbul eləyir və onu görür, qəbul eləyir. Necə qəbul eləyirsə, o cürdə başlayır deməyə. O kidir, iqra, oxu, elə bunun özü barəsində də, Peyğəmbər məsələn nəyi oxudu? Bir lövhə şəklində mi gəldi? Peyğəmbər lövhəni mi oxudu? Və yaxud nə idi məsələ? Bəli, bəziləri deyirlər ki, Həzrəti Cəbrail lövhə gətirmişdi və Peyğəmbərə dedi ki, oxu. Peyğəmbər dedi, mən nə oxuyum, oxumağı bilmirəm. Sonra Cəbrail Peyğəmbəri bağrına basır. Ondan sonra deyir, oxumağa mani olan bütün o maniyələr hamısı aradan götürüldü və mən başladım oxumağa. Bunu Peyğəmbərdən nəql edirlər. Amma məsələ nə idi? Digər alimlərin, xüsusilə Ayətullah Əl-Uzma Cavadı Amilinin təfsirində, təslimdə bu cür qeyd olunub, onun dərslərində bu cür qeyd olunub ki, burada deyir, həm yazılı ola bilər, həm də eşidilən bir şey ola bilər. Hər ikisi, yəni, həm yazıda oxumağa, əgər oxusan, qiraət deyərlər ona ərəb dilində, iqra, və yaxud nəsə eşitdinsə, onu başladın oxumağa, ona da qiraət deyərlər, iqra deyəndə burada əsas etibarilə Peyğəmbər eşidiləni başlayır oxumağa. Allah-u Teala həmən sözləri inşa edir elə orada və ona görə deyəndə ki, məsələn, qul de, Peyğəmbər necə eşidir, necə qəbul edirsə, heç bir dəyişiklik etmədən Peyğəmbər də deyir qul. Allah ki, buyurdu ki, iqra, oxu, Allah Peyğəmbərə deyir oxu, bəli. Amma Peyğəmbər də onu deyəndə nə deyir? İqra. İqra. Bəli, bəli. Təkrar edir, yəni olduğu kimi necə varsa, onu Peyğəmbər təkrar edir və oxuyur. Yəni, ya Rasulüm, bax gör, nə eşidirsənsə məndən, onu təkrar ilə oxu. Bəli. İqra bismi rabbikəlləzi xələq. Peyğəmbər də buyurur ki, iqra bismi rabbikəlləzi xələq. Çox gözəlisiniz, Allah köməyiniz olsun. Həqiqətən də bir məsələ də burada düşündürücüdür. Allah ilk vəhidə öz Rasuluna maraqlı bir sözlə xitab edir. Bəli. İqra, oxu. Həqiqətən də bu Hacı, bunu göstərir ki, Allah elə elmə, öyrənməyə və insanın kör-köranə yaşamamasına çox diqqət edir deyibən, burada iqra ilə başlayır. Yəni, hər bir belə deyək də, inkişafın, təkamülün yollarından əsasını belə deyək, təşkil edən işlərdən biri oxumaqdır. Bəli. Yəni, oxumaq indi təkcə üzündən oxumaq kimi də götürməyədir. Yəni, oxuyub bilmək, başa düşmək. Çünki elə biz baxsaq, görərik ki, bizə elə böyüklərimizin Əhl-i Beyt əleyhissalamdan gələn rivayətlərdə də, belə alimlərimizin də rivayətlərdə biz görürük ki, deyirlər, Quranı təkcə oxumayın. Quranı oxuyun, elə Quran özü də buyurur da bəzi ayələrində. Niyə düşünmürsünüz? Yəni, Quranı oxuyun və onun barəsində təfəkkür edin. Yəni, oxuduğunuz ayələr barəsində düşünün ki, Allah sənə deyir, sən nəyi, məsələn, üçün başa salmaq istəyir. İndi az istəyirəm bu barədə də indi müəyyən bir məlumat verəsiniz ki, həqiqətən də çox maraqlı bir söz, oxu. Doğrudan da həqiqətən də siz elə ona yaxşı toxundunuz. Ümumiyyətlə, bu ilk nazil olan ayələrdə də Peyğəmbər təliminin, ilahi təlimin mahiyyəti orada göstərilir. Bu mahiyyət nədən ibarətdir? Allah Teala istəyir ki, bütün bəşəriyyəti bir işıq, onların yolunun üstündə bir işıq yandırsın, onlara yol göstərsin və necə yaşamalı olduqlarını və xoşbəxtliyin harada olduğunu, necə olduğunu onlara başa salsın. Və bunu hansı formul əsasında Allah Teala bəşərə başa salmaq istəyir? Bu ilk ayələrdə onu göstərir. Burada bəli, birinci elm, oxu. İqra, yəni bu elə bir təlim ki, onun başlanğıcı oxu kəlməsi ilə başlayır. Bu düşündürücüdür. Bəziləri deyir ki, dinlə elm ayrı-ayrı məfhumlardır və yaxud din elmə qarşıdır, elm dinə qarşıdır. Bunlar əslində nə dini bilirlər, nə də elm. Xeyr. Elm, Quran deyir, din deyir ki, birinci olaraq oxumalısan. Amma bunun yanında həm də mənəviyyatın olmalıdır.
Yəni, elmlə imanın vəhdəti olmalıdır. Elmlə, təlimlə, mənəviyyatın, belə deyək, vəhdəti nəticəsində sən bu yolu düzgün qət eləyə bilərsən, həyatını düzgün yaşaya bilərsən. Ona görə iqra oxu, amma şərt qoyur. Bismi rabbikəlləzi xalaq. Yaradan Rəbbinin adı ilə oxu. Yəni, insan bilməlidir ki, mənim əvvəlim hardandır? Mən necə olub yaranmışam? Kim yaradıb məni? Hardayam və hara gedəcəyəm? Bu üç sualı insan bilməsə, insan düzgün həyat yaşaya bilməz. Əvvəli, axırı. Huvəl əvvəlu, huvəl axiru. O həm əvvəldir, həm də axırdır. Burada görürsünüz, Allah təbarək və teala buyurur ki, sən əvvəlini tanımalısan. Hardan gəldiyini tanımalısan. Oxu, yaradan Rəbbinin adıyla. Bax, bizi o yaradıb. O Rəbb ki, insanın qan vaxtasından yaraddı. Oxu, sənin Rəbbin ən böyük kəramət sahibidir. O, qələmlə öyrətdi, elmi öyrətib, o istedadı o verib bizə. Burada da qələmin önəmini Allah-Allah toxumaq istəyir və digər surədə də bir surə qələm surəsi adındadır. Sonra buyur ki, insanın bilmədiklərini ona öyrətdi və indi əgər bu elmin yanında, bu savadın yanında mənəviyyat olmasa, Allah olmasa, iman olmasa, nəticəsi nədir? Kəllə. İnnəl insana ləyədxal. Nəticəsi bu ki, insan zülm eləyər. Yəni, bugün bəşəriyyətin qəstinə durmuş o zalimların hamısı savad əhlidir, elm əhlidir. Onlar savadsız deyirlər. Və yaxud bugün bombalar ixtira etmiş, atom, kimyəvi silahlar ixtira edənlərin heç birisi savadsız deyirlər. Hamısı savad sahibləridir. Amma nədir? Nəyə xidmət eləyir? Tüğyan, zülmə xidmət eləyir. Bəşəriyyətin qəstinə durublar. Bəs çarə nədir? Kəllə innəl insana ləyətxa. İnsan tüğyan edər. Nə üçün? Ər-ra'ahu istəğna. Ondakı özünü zəngin bilir. Əvvəlini tanımır. Bilmir hardan gəlib, kim yaradıb onu. Və başlayır tüğyan etməyə. Deyir ki, hər şey mənimdir. Ona görə zülm eləyir. Bəs çarə nədir? İnnə ilə rabbikər rüca. Qayıdır sənin Rəbbinə tərəf. Ona görə deyir də, mən sizi laxtalanmış qandan yaradım. Orada niyə sən özü ehtiyatsız bilir, sən laxtalanmış qandan yaranmışsın. Çara olur ki, deyir ki, sənin qayıdışın Allaha tərəf. Yəni, axırın da budur. Axırın da budur, bəli. Allaha qovuşacaqsan. Bu təlim insanı tərbiyə edir. Bu təlim insana düzgün həyatı başa salır, anladır və insan bu düz yolda düz adımlamağa başlayır. Çox gözəl, Allah üçün. Mən nələ istəyirdim? O məsələyə toxunam ki, Allah oxu əmrindən sonra Rəbbinin adı ilə oxu məsələsinə toxunur. Deməli, o oxumaq, o elm nə qədər ki, ilahi bir sökənəcək yoxdursa, ilahi bir rəngi yoxdursa, deməli, bunun faydası olmayacaq. Faydasından çox ziyanı olacaq. Bəli, faydasından çox ziyanı olacaq. Biz bunu görürük. Bəli, çox olacaq. Bir də acı, bir məsələ var. Burada Rəbb kəlməsi ki var, Allah Rəbb kəlməsini gətirir. Yəni, Rəbb sahib, malik və bununla yaşayır həm də islah və tərbiyə eləyən. Yəni, Rəbb biz anlayışın bu cür başa düşürük. Yəni, aləmi tədbirlə idarə eləyən Allah həm də bu aləmin yaradıcısıdır. Həm tədbirlə idarə eləyir, həm də özü yaradandır. Yəni, əslində, hacı, biz bu dünyada olan nizam və intizama nəzər eləsək və bu nizam və intizamı müşahidə eləsək, ona diqqət edirsək, biz Allahın rububiyyətini tam şəkildə qəbul eləyə bilərik. Bəli. Amma baxırıq, görürük ki, elə Peyğəmbər zamanında, məsələn, müşrik insanlar var idi ki, olar, müşrik ərəblər, onlar bu məsələdə ilişmişdilər. Onlar Allahın xaliqiyyətin qəbul etmişdilər. Allah bizi xəlq eləyib. Lakin o Rəbb məsələsi, rübubiyyət məsələsində ilişmişdilər. Onların elə o baxış açılarının da düzgün olmaması buradan aydınlaşdı ki, onlar əgər düzgün baxa bilsələr dünyaya, burada ispat olması elə də bir
Gözlü bir dəlilə ehtiyac yoxdur. Elə baxsan dünyaya, nizama, intizama görürsən ki, elə rububiyyət Allah nə deyir, bizi tərbiyə eləyəndir və dünyanı idarə eləyəndir. İstirəmazı bu mövzuya da bir qısaca da olsa, ya indi özünüz necə məsləhət bilirsiniz? Nə qədər qalır? Amma təqribən biraz vaxtımız var, siz danışa bilərsiniz bu barədə. Bəli, bu rububiyyət məsələsi. Ümumiyyətlə Məkkə müşriklərinin və ümumiyyətlə Allahdan uzaq olan təlimlərin ziddiyyətli cəhətləri burada görünür. Onların bir çox ziddiyyətli, bir-birinə əks olan əqidələri vardı. Biri də bu idi. Yəni, əgər qəbul edirsən ki, dünyanı Allah yaradıb, onda gərək qəbul edəsən ki, o həm də Rəbdir. Yəni, yaradandan sonra kənara çəkilməyib, həm də idarə edir. Bəli. Və tədbirli şəkildə idarə edir. Çünki əgər yaradan idarə etmirsə, digərləri idarə edirsə, bu mütləq yanlışlığa yol verəcək. Çünki digərləri axı bilmir, bu yaranmışın istedadı nə qədərdir, kimə nə lazımdır, harda nə vermək lazımdır həmən şey, həmən obyektə, həmən şəxsə. Bu, təbii ki, o idarə edə bilməyəcək. Yəni, məsələn, biz istəyirik ki, insanları xoşbəxt eləyək, 100 cür qanun tərtib etsək də yenə də görsən ki, yanlışlığa yol veririk və idarəçilikdə də tam müvəffəq ola bilmirik. Və 100 ildən sonra, 50 ildən sonra, bəlkə bəzən çox da çəkmir, bir 10 il, 5 ildən sonra insan anlayır ki, mən bu düzənim səhv düzəndir və mən bəşəriyyəti bədbəxt eləmişəm. Ona görədir ki, çünki insanın yaradanı deyil o. İnsanı yaradan bilir ki, mən nə yaratmışam, necə yaratmışam və onun xoşbəxtliyi üçün nələr lazımdır. O ancaq həqiqi Rəbb ola bilər. O ancaq tədbirli idarə edə bilər, bizi tərbiyə edə bilər. Digərləri səhvə, yanlışlığa düçar olar. Ona görə xaliqiyyəti qəbul ediriksə, gərək Rəbliyini də qəbul edək, Rəbliyi qəbul ediriksə, gərək xaliqiyyəti də qəbul edək. Allah köməyiniz olsun, acı. Təşəkkür edirəm. Çox gözəl bir məlumat oldu biz üçün. İlk vəhidən danışdıq. İndi qısa da olsa vaxt çərçivəsində o məsələlərə toxundu və ilk nazil olan ayələrdən danışdıq. Hacı istəyirəm, son bir kəlimə ilə də sözü yekunlaşdırasınız. Mən dua edirəm həm sizin üçün, həm əziz tamaşaçılar üçün, izləyicilər üçün. Dua edirəm ki, Allah Taala bizim hamımızı Quran marifi ilə tanış etsin, Quranla yaşatsın və Quranla dünyadan aparsın. Amin deyirik, hacı. Çox sağ ol. Biz də əzizlər, izləyicilərimizə və əziz, indi bundan sonra da inşallah qonaqlarımız olacaq, ilahiyyatçılarımız olacaq və xüsusən də Hacı Samir ustadımıza təşəkkür edirik. Allahdan istəyirik ki, inşallah bundan sonraki verilişlərimizdə də Allah bizləri müvəffəq eləsin və Quranla inşallah tanışdığımız biraz da çoxalsın və inşallah ki, Quranın ayələrini həm öyrənib, həm də ona əməl eləyənlərdən olaq. Allah amanında qalın. Sağ olun. Bismillahirrahmanirrahim. İqra' bismi rabbikəl-ləzi xaləq.